da kimden açayım? Ben hiç zorcu kurtuluğundan geldim. Hamid'in maşındayım. Eniştemizin. Ay sen kanım. Hamid, ben Hamid'e evlatlık özümün zorunu götürmeye çalışıyorum. Mənə iPhone alacaq çünki. Ayda mənzərəyə baxın bir dənə. Təmin olunan Respublikanın tanınmış həkimlərinin çalışan diagnostik mərkəzi qaldığı saat 31 dəqiqə. Xoşbəxt eləsin. Sağ olun. İnşallah qaşa qəriyyət. Mən öz aram... Hər kəsə salam, YouTube kanalıma xoş gəldiniz. Gözünün maskara yoxdur və qəribə bir şəkildə teni yumru bir şəkildə çəkmişim. Ona görə xəstəyə oxşuyuram. Haqlıyam. Gözək, mənə danışa-danışa arxada adamlar var. Belə olanda daha rahat olur. Nəinki belə yolda gedəndə... Dayılar bir baxmaq baxır Allah haqqı. Bugün vlog çəkirəm. Bugün həm Aytan xinasıdır. Bir 10 gün sonra da toydur. Həm aylı çox bəyənmişdiniz. Ona görə demişdiniz ki, çək belə olsa falan filan. Mən də çəkmək qərarına gəldim. Bu gerizəkallar sıfatıma belə baxmasa. Üniversitedəyəm. Bayram qutardı. Cidden bayram nə tez qutardı. Dünən budinlik qurram, şokdayam. Budinlik niyə qurram axı? Paltarımı hələ götürməmişəm. Paltarım... Ümid edirəm, istədiyim kimi alınacaq. Belə. Bu arada ikinci toydu, üçüncü falan toydu ki, qırmızı stiletto giyinəcəm. Tanrı bizi qorusun. Nəyə qorusun? Belə, haydi görüşək. Paltarım istədiyim kimi olmadı. Bəli. Əsəbiyim hazırdı, amma əsəb olanda da gülürəm. Hələ də şoxdayam. Deməli, həyatımda keçirdiyim ən umursuz gün deyən o dərəcə. Heç o heç yerə getirməyəm mən. Bir saat geçmişəm, bir saatdan da çox. Həm ayılda deyilmişəm. Ən uğursuz günümüzü yaşadıq bugün. Ağlama, bu moment axtarıram ki, Aytan ağlasın. Nəsə demək istəyirsən? Sağ olsun, inşallah. Sağ ol. Ya Aytan nəsə demək istəyirsən, baxacaq Aytan buna sonra. Mən bir şey deyirəm. Bravo! Yemin edin, bu qədər bir şey. Ne deyə bilirim? Xaçım, çıxıb gedirəm al hazırda, sağ ol.
ne çıxartdı? Ağzımdan ağrıyor. Ben vururum sultan. Senin kafanı koparam, timsahlara atarım. Çok komik olmuş bu ya. Neden böyle oldu? Ben vururum sultan. Senin kafanı koparam, timsahlara atarım. Neçə yaşın var? 21 yaş düşürüm bana. Ay da sen niye gidin, mende de baktı sana. Yani. Nereye uşaqla? Ne çıktı kızım? Kıymetin çıktı da böyle. Saç dizimi. Ela, alkışla. Eş olsun, dördüncü kızımız kim gelecek? Giyimler daha rahat. Geç bir tarzında. Göre kimler geç bir tarzında gelecek. Ben. Çok korktum. Tamam, hiç ben istemedim sen oradan gelirsen. Çok kuş, şok yaşıyorum. Küçücük çocuk. Bir daha salam salam elen Sinan.
İçidən burnunu kəstirib artıq çox xoşbəxtdir. Artıq çox xoşbəxtdir qızdım. Necmə, hara gedirsən bugün? Yəni, normal olaraq elədir. İnsan pazarlıqlarından yəni artıq var. Necmə, hara gedirsən bugün? Qurtulanda. Dedim də Zaksa gedir. Zaksa gedirsən biz dəfə. Götürü beni. Bu səhbəti burada kəsirəm. Bizimkilər şiddətli. Bu İqonun stili. Keç bu tərəfə də ax bunu. Bəli, İqo, Qarabadalaska. Kletka şallar, babasının papağı, ayakkabıları, bəli, İqo bəy, çox təz görünürsünüz. Çox sağ olun, hər gecə var. Yaxşı, çox abartma. Mən çəkeyim ben. Diyanko, Leyla tək çəkin. Bəli, çəkin burada, hey, mən pazarlarım. Bir dəqiqə qızım, Leyla xanım. Necbə. O vaxtın şeyləri. Nə idi qadın, ayda. Yeşilcan. Yeşilcan filmlerinde o şeydi, zengin kadınlar vardı ya. Bəli, zengin kız fakir olan. Ben de en varlı olan. Fakirleri ezirdi. Bu da şeyde, İgo'da sonradan görme zengin. Evet, hem yani zenginin fakir olan. Ben zaten hep geldim var oldum. Fakir ama gururlu genç. Aynen, babam bana bir şey öğretti. Oğlum, kızın parası olsun. Bana bir şey söyledi, evet evet, aynen hatırlıyorum, dedi ki oğlum, senin baban fakir olması senin günahın değil, günahın değil. Ama kızın babasının fakir olması veya zengin olması neyse bunu... Geçensiz ama. Bunların saçında aksesuar var idi ama çıkarttılar, bezibler. Bunlarla Asya ve Aysel Hanım. Beylerimiz de. Oğlanlar. Hamısı eyni demek olar.
Deli, hepsi deli. So cute. Ben İngilizce tercüme şeydi. So cute. Hey! Hey! Evleniyor mu kız? Evet. Hadi yine iyisin, kaptın kocayı. Abla ay boş, ay boş. Bir abla kovacakları bize burada. Yine açki, yine. Sevinirim. Niye? Yine tazam var. Ben dostum evde. Ha Necip Hanım, ben şu an çekim gidiyor. Ha efendim. Ha efendim. Kulduruluk kızlar. Birincine bakın. Daha soğuk. Daha soğuk. Aha. Bana bakın. Ay vay vay vay. Ne güzel. Bana bak. Hazır. Siz var 10 binler. Hazır. Bana bakın. Al. Geçir. 10 bin adam. Ham soğuk. Kulak bu nedir? İlisiz çekecek bir şey. Hazır olun. Bugün hiç giyimimi çekmedim, her güne vardım. Böyle giyim, böyle yırtmazdı. Altı çok geçen. Thank you.
Oh, my God.